Uşaqlar salam. Arxamda görürsünüz nə var? Best Buy. Bugün noyabrın 3-üdür, amma Black Friday endirimləri Walmart'da, Best Buy'da bəzi yerlərdə başlayıb. Best Buy garanti eləyib ki, bu bizim Black Friday endirimimizdir. Ya bundan aşağı düşsə, nə qədər düşsə, məsələn 500 dollarlıq şey 300 dollara düşüb. Həmin 300 dollarlıq şey yenə düşsə, həmin o düşən məbləği sizə qaytarırıq. Yəni ki, bundan o yana düşməyəcək. Ona görə də videonun başında bəlkə nə aldığımı görmüsünüz. Ekstra bir konsol. Amma bura gəldim, monitor alacağım. Monitor alma səbəbi indi sizə deyəcəm. Gəlin, girək içəri dostlar. Çünki soyuqdur. Soruşarsınız ki, mən haradayam? Mən Texasdayam, amma soyuqdur. Nədir? Bu qədər soyuq olma, Texas. Bu qədər soyuq olma, Bakı. İçərin görürsünüz. Of, içəri qəşək istədi. Mən bura gəlmişdim bir dəfə. Vay be. Magnolia. Kompüterlər. Ekranlara baxaq. Mən hansı ekrandan almaq istəyirdim? Gəlin bir dənə tapaq. Mənimki Curve-dür. Curve. Yəni belə... T55. Belə böyük bir şey olmalıdır. Haradadır? Oyda 329. Bu böyükdür belə. Klaviatura da alacağım. Mən niyə almaq istəyirəm? Çünki evdə, yəni kompüter almıram. Sadəcə monitor alıram. Evdə MacBook-u elə monitora qoşub elə oradan işimi görərəm deyə. Çünki evdə MacBook çox yaxşıdır. Yəni hər yerə aparıram, eləyirəm. Amma evdə olan duji nəsə iş görə bilmirəm də. Yəni seriozunu ola bilmirəm. Yataqda zətdə oturam. Yəni, dünyanın axırı deyil, onunla da davam edə bilərəm, amma istəyirəm almaq. Vay be, bunlar çox bahadır. Yəni, mən oyun oynamayacağım deyə, yəni bunları istifadə edəməyəcəm deyə çox şeydir, yəni ehtiyac yoxdur. Vay be, kanalı mikrofon lazımdır uşaqlar. Bundan alım, bundan istifadə edək. 50 dollar falandır. Yəni, pulum olsa vardım, amma ehtiyac yoxdur. Nə lazımdır? Alacağım, vay be, bu da qəşəkdir. 136 dollar. Çox bahadır. Adi bir Hano 20 dollara zada var. Vay be, bu niyə bu qədər bahadır? Alar. Bax, bunlar şıqdır. Bunlardan alın, bəs. Abi, kompüter. Uy da, burası... Vay be, nə qəşəkdir bu? Qiyməti 1000 dollar. Maraqlı bir şeydir. Maraqlı bir şey deyəndə kompüterdə. Hə, PlayStation-ın burada. Gəlin birinci iPhone-ları keçək, iPhone-ları da göstərim. Sonra keçərik, monitorumuzu alarıq. Bu videonu kanalın alış-veriş videosudur deyə bilərik. Yəni, elədiyim alış-verişləri falan göstərəcəm sizə. Buna baxın, 2 TB, 100 dollar. Əslində, 4 TB-da görmüşdüm ucuz qiymətə. O da zor idi. İndi gəlin. Gəlin. Monitorumuz ardadır bizim. Bu deyil. Bu arada, endirimlər dəhşət çoxdur. Yəni, girib özünüz baxa bilərsiniz endirimlər. Nə endirimlər var? Bizdə şey olmalıdır. Marka Samsung. Uşaqlar burada da baxın. Deməli 400 dollardan 250-yə düşüb. Open Box-da bilmem burada yazılır ama açıq qutuda daha ucuz olur. 20 dollar falan da ucuz olacaq. 20 dollar orada ucuz alıb mən şeyə verərəm, klaviaturaya. Baxın, curve-dür belə. Belə əyri. Məncə çox qəşəy bir görüntüsü var. Cidden çox əladır. Bunda məsələn, bu da qəşəkdir, böyükdür, amma endirimdə deyil də. Bu məncə daha qəşəkdir, gördünüz. Bundan indi gəlizim, deyəcəm ki, kömək eləsinlər, mən alım. Bu arada Openbox-un 2-3 cürü olur. Excellent olur, sonra normal olur, bir də pis vəziyyətdə yəqin olur. Ya da 2 cürü olur. Mən excellent alacağım, yəni heç nəyə yoxdur. Əli olacaq. Bir dənə də naşnik falan alsam, çox əli olmazmı, arkadaşlar?
Neyse yavaş yavaş pul yığıb inşallah onları da alarak kaşayı. Böyle naşınlık falan. Düzün bir tane mənim naşınlık lazım olacak. Füsü. Elə belə klaviyatura bəlkə. Qiymətləri göstərim sizə. İstəyirsiniz. Gelin internetə baxın nəyə göstərim. Samsung Odyssey. Baxın. Budur mənimki. Deyəsən mənimki bundan səhv etmirəm səgər. Yanlışım varsa düzəltin. Səhv qutuyu vermişlər. İndi dəyişdirdik bunu. Belə şəkilli məkilli, qəşəcə bir şey. Nəsə götürəcək. Thank you. Burada da qiymət $270 elədi. Təqs nəmir yerdə. Burada monitorumuz, burada maşınımız. Burada Best Buy. Deməli, sizə dediyim konsola indi oyun almağa gedirik. Bu alışveriş vlogudur. Bir sürü elədiyim alışverişləri sizə göstərəcəm. Glamurka qız vlogu. Salam dostlar, bugün sizə Mango'dan aldıklarımı göstereceğim. Heç nə getdik. Baxın GameStop oradadır. GameStop. Buraya oyun mağazasıdır. Bilsin niyə bura geldim? Çünki mən PlayStation 5 almışam. Özdə neçəyə? $500 cəmi. PlayStation 5 kəsib silaya baxdı. PlayStation 5-də PlayStation 4-ün oyunları kəsirdi ya. İndi gəlib 4-ün işlənmiş oyunlarını alacağım. Zəncirək. Buradır. Vay be. $2022 $70. Bunlar işlənmişlərdi. PlayStation 5 oyunları. Burada da ikinci əl PlayStation 4 oyunları var. Baxın məsələn bu $17. Legolar var. Qardaşım xoşlayır. $19. Yəni belə The Last of Us var. $38. Aldım oyunumu, o sizə videoların arasında 2-3 saniyə olduğu üçün mən evə gedəndə görəsiniz nə aldığımı, sürpriz. Amma siz 2 saniyə görəsiniz, bu yəni ki, bu videonun davamında. Uşaqlar, səhər saat 7:33. Gəldim, axşam yatdım, çünki otaq yoldaşım yatırdı burada. Düzəldimədim, burası mənim otağımdır. Əvvəlki ev vlogumdakı fərqli evdir. Amma bu təzə evimdə, amma gəlin həftə yenə evimi dəyişirəm. Baxın, burada imzalı Beşiktaş formam var, asmışam. 2017 sezon şampiyon olduğumuz ilin imzalı. Burada Azərbaycan kartanları, burada da bayrağımız. Çox mənə Qabil oxşadır burada. Qabil kimi görsərəm. Nəysə, bura quracaq, amma 1-2 gün sonra götürəcəm. İndi bura quracaq. Buradadır. Görürsünüz, ən əsas şey, bir dənə monitor, bir dənə də PlayStation. God of War aldım. Belə, ikinci əld. Baxın, pre-owned. $18. İşte bu. Birinci gəlin monitorumuza çıxaq. Boyda qurulumu çətindir. Monitor işlədi. İndi gəlin PlayStation-a keçək. Və PlayStation 5-imiz. Qutumuz da burada. Hazırsınız. Bu sistemimiz. Gəlin yandıraq. Hardan yanır?
Uyanıyor. Cüneyt görüntüsünü verebilecek mi? Duhi. Biraz masal, büyük masal alsam daha keşif olar size. Olabilir. Pesat görünür. Haydi HDMI, başka HDMI şeylemeyi. Desen HDMI 3-4. Ha, füse. Bombastik. Üf, görüntü kalitesi çok kaşaydı. Çalışı 121'e. Bir de ele böyle mafya 3'ü işlemişim. Can hala şükürleyebilirsiniz ne var? Bugün sentyabrın 4'ü. Arkamda gördüğünüz Best Buy'a yine gelmişim. Niye? Çünkü dünün niye almadım hiç bilmiyorum. Çok vakti ayırmadım. Şimdi HDMI kablosu almalıyım. Type-C ile olan. Bir tane klavyatura, mouse. Bir de ki almalıydım. Ha, bura farklı yerdi. Dedim görsen aynı yerdeyim. Nasıl farklı yerde? Ha. Bir de uşaqlar magnetofon. Magnetofon nedir? Kolonka. Görürsen bundan, təsəvvür edin bundan alır onda. $500 verip. Bir de PlayStation oynamaya koşuram. Duf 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 oynuyor. Aa, bu maşın kamerasıdır. Ben derim bu nedir böyle? Lüleyi böyük. Yine çok boş yapmadan əsas məsələyə keçmək istəyirəm. Naşıq da almalıyım ama yani çok vacib değil diye almayacağım esas. Yani kolonkadır da. Təzə gələn naşıq yoxdur burada. Var ey ama yani indi görmədim. Gəlin. Bir dənə. Təzə şey gəlib görəsən Google Pixel. Yəni Supramoy esas məsələyə göndərim. Aparım. Baxaq esas məsələyə. Gənclər. Deməli bugün də babat pul. Gedir, ama yani bir dəfəlik də dayanmış olan deyil. Bu neçə $20 deyəsən. Bu var Mac üçün $40. Bu endirimdə də $10 olacaq. Bu prosta belə qoşulur ama eyb yox. Bir dənə də bu. Ya bunlar vacib döjü komputerə. Axırıncı alırıq. Şö, başqa heç nə lazım olmayacaq. Bu qədər. Heç keyfim yoxdur. $102. Yani düz deyil, biraz çok şey aldım ama ne bileyim, $102 getdi. Geldim otağıma. Otağı temiz görürsünüzsə, çeşidi de görebilirsiniz. İlk günlerde çok dağınıq. Buranı bir dakika temizleyeceğim. Sonra bunları quraşdıracağım. Ya Allah. Hazırsınız, kutu açılan var mı? Birinci gelen en ucuzundan başlayalım. Böyle. Bence kaşay. İkinci bahalı eşyamız budur. Qiymətini aşağıya yazdım. 21, 22, 23 nesele bir şeydi. Bunlar bahalı olur. En yaxşısı budur. Bir var Promo Kabel Type-C'dan HDMI'ye takılan. Bir de var Converter. HDMI'ye bura takacağım. Belə belə biraz bu da yani belə bir şey. Belə bura taxacaq. Buradan da Type-C to HDMI kabelini ekrana. Bundan əvvəl gəlin kalınkanı taxaq. Açaq daha doğrusu. Burada şunları var belə. Sakın ayda belə de bu. Bunu da krokundan çıxaraq. Boşu boşuna mənə kalan kaldırsa. Oo, qəşəy da.
Beğendim. Kendimi teselli çektim. Çok ağladı dostlar. Buradan izazı veririm. Sıkılırsa kabak edebilirsiniz. Bu da böyle. Bir tane bunu kuraştırak. Burada da klavyatramız. For Mac. 30 dolar olan var idi, Mac için değildi. Uşaklar dedim ki yani osta alıramsa bu lafı hoşlamıram, ağıram sen yakısını alım ama yani ne bileyim dedim bunu alım. MacBook içindi. Yani problem çıkardım aslında bizinize. Yani MacBook için olan en yakısını almadım. Yani tapabildiğim en ucuz MacBook için olanı aldım. Bence çok kışık balaca, hele uygun bir şeydi. Bak balaca. Yani ben oyun oynamadığım için, yani PlayStation oynuyorum, onda da keyboard lazım değil, klavyatür lazım değil. Bu böyle. Bu da ağır olsa daha kaşığı olabilirdi. Esas mesele MacBook'u indi buraya koşmaktı. Buraya koşulu bir dakika. Burada HDMI kablomuz var. Bunu açıq. Böyle bunu takırıq buraya. Aa. Alıp bir dakika. Niye girmir? Ay tam mezelensen. Bu ne kabildi ki bəs? Uşaqlar, bu nədir? Ha bu HDMI deyildi. Ona keyfimizi pozmayaq. PlayStation için var, onu yoxlayaq hələ ki. Gördüğünüz gibi counterimiz koşuldu. Ama ekran hamısını yatsınır onu bilmedim. Hamısını düzelttim. Demek ki bura benim setup'ım. Gəlin de size böyle video seçim göstereyim. Hələ də lazım olan şeylər var. Məsələn, bir dənə HDMI kabel lazımmış. Mənim indi xəbərim var. Bu elə bildim HDMI kablosudur burdakı. Heç nə. Bir dənə də bu MacBook-u bağlayanda ekran sönür. Açıq qalmalıdır. Onun üçün də MacBook zarətkaya taxılı qalmalıdır. Və MacBook-un da iki dənə HDMI girişi, Type-C girişi var. Birini bunu takmışam, birini de ekranı buraya çevirmeye. Başka giriş yeri kalmayıb. Ona göre məcbur bir dana bunu wireless'a çevirileceğim. Bluetooth'la olanı alacağım. Füso, kurtaracaq. Ama hala ki belə de işimi görür. Yani burada işim kurtarsa HDMI çıxarıb, bundan HDMI çıxarıb PlayStation'a takacağım. Yani əziyyət 5-10 dakika olacak. Ona göre hala ki her şey hazırdam, sizin istifadə edirəm bir an. Füso. Alışverişe devam edelim. Video yani, çok uzun olsa arada bazı sahneler silerim. Ama şimdi gelip başka görev ne alacak. Video devam edelim. Neyse, sağ olun. Elimde iki tane oyun var. Dün Best Buy'dan geçmiştim ama tapabilmedim. Şimdi geldim GameStop'dan aldım. Kendisi de buradaki oyunların kıymetlerini göstereyim. Kıymetler dehşet düşüb. Belin aşıklar 25 dolar falandı. Belə. Cyberpunk 30 dolar. İndi mən aldıqlarımın qiymətini sizə deyəndə dəli olasınız.
Can mağazanı göstereyim size böyle. Burada oyunlar, Zatsud, Papa, Mario Papa. Funko Pop'lara bakın. Spider-Man var. Star Wars. Sonra ne var? Esas meraklardan. Bilinenlerden. Üstte bakın şey yazılır. The Office. Ha neye ait olduğu. Gelin size aldıklarımı göstereyim. Riders Republic. PlayStation 5 oyunu. Çok tarifliler. Taze çıkıp 10-15 yıldır. Qiyməti endirimin deyimdə sizə nə qədərdir? Təsəvvür eləyin. Bunda 35 dollar endirim oldu. 35 dolları təsəvvürün FIFA 22-də 35 dollar endirim elədilər. Başqa da bunda da elə təxmini elə bir şey 60 dollar zad buydu. Gözün dəqiq deyimdə sizə. Hə. Bunu aldım 25 dollara. 35 dollarda indirim elədilər. 25-35-60 biz riyaziyyat işə sal. Bütün o müəllimlərin dedikləri vurğu Əbubəkov hamısı verir, nəysə. FIFA 22-də o da 35 dollara aldım. Bunu 35 dollara aldım, 35 dollara deyim. Bu da 70 idi. Bu 70 idi, bu 60 idi. Amma bunu 35 aldım, bu 25-ə. Toplamda da 65 elədim. Təksinlə bir yerdə verdim. Maraqlı bir şeydir. Bir tane de Amazon'dan siparişimiz geldi. Böyle bir kutudur. Size nedir? Belki de başlık şeklinde görürsünüz. Bakın. Burada yazıp ki böyle ehtiyatlı olan batarya var içinde. Bu çölde yağışta kalmıştı. Şeydi. Onun göre sudu biraz. Ne bakın. Tırnağımdan bir tane açmaya çalışıyorum. Kutumuz. İçine bunu koyuplar ki şey olmasın. Yani içindeki göresiz nedir. Ve yeni AirPods. Biraz su göstereyim. Böyle. Bu da kutusu. Birazdan açacağız. Bunu qiymətini neçə aldım sizə deyim. Normal qiyməti aşağıya yazdığımda mən aldığım qiymət vergi ilə birlikdə yəni vergisiz demirəm. Tamam. Vergisiz budur. Vergi ilə bir yerdə budur. Amma nəysə heç nə. İndi gəlin cəzə içinə görək necə bir şeydir. Şey. Onun kutu açılma. Ya Allah. Başlayaq. Bu da burada kalsın. Bu da AirPods Pro'dur. Bu daha böyle ensizli fikir verin. Bu daha büyüktü. Böyle koyanda. Bu daha uzundu. Bu daha bazı. Durnağımın öcündə de. Neyse canlısıq. Vay, balaca tözdə. Uyda nə qəşəydi. Dizaynı mühtəşəm. Uşaqlar, təzdən hamınızı salamlayıram. Deməli, dünən Naşnika aldım, açdım və fikirlərimi onu deyə bilərəm ki mən AirPods Pro'nu bütün gün qulağımda saxlayırdım, heç nə ağrıdıb eləmirdi. Amma tək qulaq. Bu, belə deyim də, iki qulağımı birdən taxanda bir ay sonra ağrıdır. Amma belə uzanıb eləyəndə düşüb eləməyə yoxdur, hələ ki. Amma səs kalitəsi falan filan hamısı yaxşıdır. Əgər hansı məsələt görəsi olsam, siz elə də ekspert deyilsiniz
ses kalitesinin farklı seviyesi arasında. Onca kulağınıza daha rahat oturur, onu alabilirsiniz. Bugün son sipariş geldi. Videoda olacak son sipariş. Gəlin sizə göstərim. Ya da gözlüyüm, mən sizə göstərim. Buradadır. Düzdür, bunu heç bir rendirimdən almamışam. Ama bu videoyu koymalıyam. Çünkü almışam. Yani Black Friday'da aldıqlarım videosu olacak. Bu da aslında Black Friday'ı gözlədim ki, belki indirim olar. O da olmadı. Təxminlər var. Məncə ola bilər. Başlıq şəklindən. Yani, ya Allah. 5 minutes later. 24 hours later. Aşağıda can, can aşağıda quraşdırma eləsək. Ya da gözlüyün. O, aslan kimi göründü. Görürsünüz. Burada. Kutuda heç bir koruma zadı yoxdur. Buna baxın. Elbette kloka keçiriblər, söz göndəriblər. Və iPhone 13 minimiz. Gəlin bunun kutu açılını eləyik. Uşaqlar, kutu ise belə. Klonka yoxdur ətrafında. Gəlin açılına başlayaq. Hazırsızsa. Oradan belə. Bir tane görüm düz gəlib, qaytarmaqsa lazım olar birden. Bu arada həm YouTube, həm də TikTok üçün video saçıram. Onca da biraz iki tane kamera var, başım qarışıqdır. 13 mini. Ağır renk istəmişdik. 128 deyirəm. Ha, 128. Bir dəfə də səhvliklə 256 saat göndərsin orada. Nəysə, başlayıq açmağa. İndi qutusundan çıxardaq. Vay. Baxın. Belə. Ay da düşürdən lan. Belə. Tam əlimin içinə oturdu. Nəsə hazırsızsa gəl bu ekranla çıx. Açıldı. Vay be. Çox qəşəkdir. Qutunun içindən bir dənə bu çıxdı. Bir dənə də bu çıxdı. Ucu sticker azaldıblar. Baxın, bir dənə sticker çıxır, əvvəl iki dənə çıxırdı. Bu qədər. Başqa nə istəyirsiniz? Başqa sizin canınızın sağlığı heç nə yoxdur. Heç nə. Bunu mən nəsi aldım, gəlin sizə deyim. Bildiyiniz kimi, Amerikada tax söhbəti var. Normal telefon 720 dollardırsa, taxla bir yerdə 790 falan eləyir. Yəni bunun taxsiz qiyməti 720 dollardır. Aa, privet yazılmışdı burada. Taxilə də 790 dollar olmalıdır. Bunu çəkməyəcəm demişdim, amma gözlədiyimdən tez göndərdilər. Bugün ayın 2-sidir. Gördüyünüz kimi buradadır artıq. Bilmirəm, demişdim ya yox. Instagramda mənə izləyənlər artıq bunun içində nə var bilirlər. Amma Black Friday videosunun son açılışını gəlin sizlərlə bir yerdə eləyək. Sonunda 1 saat 20 dəqiqədən sonra tamamladım. Yəni belə bir şeydir. Qiyməti bunu da endirimdə almışam. Tax falan bir yerdə 60 dollar elədi, amma belə 100 dollar civarındaydı əslində. Belə.
Uşaqlar, videom bu qədər. Ümid edirəm ki, videomu bəyəndiniz. Çünki çox şey aldım, çox şey elədim, çox yerə getdim. Video çox qarışıqdır, çox videonun birləşməsidir. Amma ümid edirəm ki, ortaya qəşə bir video çıxdı. Belə videoların davamı üçün kanala abunə olmaz kifayətdir. Bla bla bla, həmişə boş şeylər, amma kifayətdir. Yəni, əgər nə qədər çox like olsa, nə qədər çox abunə olsa, mən o qədər çox həvəsli oluram video çəkməyə. Siz də mənə o qədər çox videolarımı izləyirsiniz. Bu arada özümü buradan görə bilirəm. Hə, məni TikTokdan, Instagramdan və ya başqa platformalardan aşağıda yazdığım linklərdən izləyə bilərsiniz açıqlamalarda. Instagramım isə 2 mahir üstü, oradan da mənə izləyə bilərsiniz. Çünki orada daha çox aktivəm və orada daha çox günlük şeylər paylaşıram. Heç nə, sağ olun, salamat qalın.